bilə bilək cemaat namazına gəlməsən imam salam verir, qutarır, tək qılırsan namazı. Başqa bir sənə də qoşula bilərsən və o qoşulana da başqası gəlir qoşulur. Zəncirvari, zəncirvari silsilə. Almer deyirlər ki, burda daha doğrusu Allah Allah daha doğrusunu bilir. İki məşhur görüş var. Yəni insan cemaat namazı qılıb cemaat namazı gedir. Mən gəldim, sonradan qoşuldum. İmam salam verdi, çıxdı, getdi. Nə qalıb tamamlayıram. Qalxıb tamamlayan tamamlayanda mən tək oluram. Yox. Bir nəfər də gəlir. Görürük mən namaz qılıram. Fərz namazı, bilir ki fərz namazıdır, zənn edir. Gəlir qoşulur mənə. Və belə mən çıxıram o qalıb axı. Ötək qalandə gəlir belə və sair bu kimi, yəni bu sualda, yəni sual bundan ibarətdir. Cavab budur ki, burada alimlərin iki məşhur görüşü var. Birinci Görüşdə olan alimə deyirlər ki, icazəlidir, heç bir problem yoxdur, qoşula bilərsən. Çünki sən deyir, imamdan ayrılanda artıq munfərid hüqumündəsən. Yəni tək qılanın hüqumündəsən. Əlaqə yoxdur sənin imamlıqla heç bir şey. Sən ayrıldıq tək qılanın hüqumündəsən. Kimsə gəlib qoşulub sənə namaz qıla bilər cemaat namazının savabını almaq üçün. Yəni qoşuluram ki, cemaət olar, düzdür? İki nəfər cemaət də artıq. Bu cemaat namazının savabını götürmək üçün deyirlər ki, qoşulmaqda heç bir problem yoxdur. Bu Şafi məzəbində səhih olan görüşdür. Şafi məzhebində səhih olan görüşdür. Lakin bir qrup alimlər deyiblər ki, bu düzgün deyil. Hətta deyiblər ki, namaz batildir. Niyə? Çünki deyiblər ki, məmum, yəni arxada olan hansı niyyətlə girmiş namaza? Məmum niyyətindən. Yəni var imam imam niyyət edir, imam dayanmaq üçün. Bu məmum niyyətindən qoşulub Sonradan necə ola bilər ki, namazın daxilində dəyişilik, niyyəti, niyyəti imam imam deyə bilmək olur. Bu imam ol axı. Buna qoşulanlara niyə imam olur bu artıq? Yəni bu da deyib ki, bu düzgün deyil bu. Niyyəti çevrilib imam e imamlıq edə bilmərsən sən. Bu düzgün deyil. Bu Maliki məzhəbinin görüşüdür. Deyiblər ki, namaz batildir və cəmhur həmbəlilər bunu deyiblər, cəmhur. Və Şafi məzhəbində bir vacibdir bu. Yəni bir görüşdə budur yəni şafii məzhəbində. Lakin nə də haqqı daha yaxın olan görüş. Bu mane olanlar deyirlər ki, onda ə, qardaş deyən kimi bu zəncirvari olur deyir. Sonra gedir, sonra gedir və bu da deyir şəriətdə belə şey yoxdur, belə namaz yoxdur deyiblə forma. Yəni problemlər törədir, işqəllər. Lakin səhih olan görüş budur ki, Allah daha doğrusunu bilir. Ə, namaz səhihdir, kimsə belə edərsə, lakin tarkuhu avlâ Nə deməyidi? Namaz səhihdir, lakin edilməməsi daha yaxşıdır. Tərk, Tərk olunsa daha yaxşıdır. Yəni birdən kimsə gəlib qoşulsa, namaz qıldıq tutardız. Namaz səhihdir, təzədən qılmaq ehtiyacı yoxdur. Lakin qoşulmasaydın ona, getməsəydin ora, tək qılsaydın özün bu daha yaxşı idi. Bu daha yaxşıdır və müasir alimlərdən Şeyx İbn Baz, Şeyx İbn Useymin bu görüşün üzərindədirlər. Allah daha doğrusunu bilir. Sünnət namazı bir